Salam əziz şagirdlər, sizlə bugünkü mövzumuz animasiyalar, videotaxta animasiyaların istifadəsi mövzusudur. Animasiya nə deməkdir? Animasiya fransız sözü olub, mənası canlandırma deməkdir. Qısaca demək lazımdırsa, hərəkətsiz obyektləri rəqəmsal dünyada hərəkətə gətirmə sənətinə animasiya deyilir. Niyə hərəkətə gətirmə yox, canlandırma? Çünki hərəkətləndirmə sözü bu işin mənasını tam əks etdirmir. Animasiya sözün əsl mənasında cizgiləri canlandıran bir sənətdir. Bura rəngləmə, səsləndirmə, işıqlandırma daxildir. Bəs animasiyalar haralarda istifadə edilir? Reklam, tanıtım çarxı, musiqi klipləri, canlandırma filmləri, animasiya xarakterli filmlərdə, rəqəmsal oyunlarda, interaktiv mediada, musiqi, rəqs və performans sənətlərində animasiyalardan istifadə edilir. İndi isə Camtasia proqramına keçid edək və animasiyaların tətbiqinə nəzər yetirək. Animasiyaların videoya əlavə edilməsi üçün menyu zolağından Animations menyusunun üzərinə gəlirik və belə bir pəncərə açılır. İki hissədən ibarətdir, Zoom Pan və Animations hissəsindən. Zoom Pan hissəsində biz nəzərə çatdırmaq istədiyimiz hər hansı bir hissəni yaxınlaşdıra bilərik. Animations hissəsindən isə müxtəlif animasiyalar tətbiq etmək mümkündür. Gəlin biz əvvəlcədən hazırlanmış bir videoya nəzər yetirək. Baxın, burada gördüyünüz kimi ilk növbədə Camtasia Studio yazısı yaxınlaşır, daha sonra video sağa doğru hərəkət edərək yenidən əvvəlki vəziyyətinə qayıdır. Gəlin biz videonun üzərindəki animasiyaları silək və yenidən tətbiq edək. Gəlirik yenə də ən baş hissədə. İlk növbədə birinci yaxınlaşdırma əmrini yerinə yetirməliyik. Bunun üçün Scale Up animasiyasından istifadə edirik. Bunu da qeyd eləyək ki, animasiyanın yerini biz istədiyimiz istiqamətdə dəyişə bilərik. Yəni, hansı saniyədə qoymaq istəyiriksə, orada istifadə edə bilərik. Gəlirik ən baş hissəyə, bu şəkildə yazını nizamlayırıq. Daha sonra scale hissəsindən yaxınlaşdırıb bir daha nizamlayaq və yenidən bir də animasiya əlavə edirik. İndi custom animasiyasını əlavə edirik. Yenə də videonun üzərinə gələrək videonu sağa doğru hərəkət elətdiririk. Bu şəkildə hərəkət etdirdikdən sonra yenidən custom animasiyasını əlavə edirik və artıq videonu əvvəlki vəziyyətinə geri qaytararıq. Position hissəsindən pozisiyalarını silirik, scale hissəsindən də əvvəlki vəziyyətinə qaytarırıq. Bu şəkildə. Gəlin yenidən videonu izləyək. Gördüyünüz kimi yenə Camtasia Studio yazısı yaxınlaşır. Daha sonra video sağa doğru hərəkət edir. Və yenidən əvvəlki vəziyyətinə qayıdır. Gəlin sizlə yeni bir animasiyanın əlavə edilməsinə nəzər yetirək. Bunun üçün ilk növbədə Annotations hissəsindən bir mətin qutusu əlavə edirik. Mətin qutusunu əlavə etdikdən sonra hər hansı bir söz qeyd edirik mətin qutusunda. Mən Camtasia yazıram. Siz istədiyiniz hər hansı bir sözü yaza bilərsiniz və sözünüzü seçdirdikdən sonra rəngini dəyişirik. Daha sonra mətin qutumuzun yerini dəyişərək aşağı hissədə daha aydın görünən bir hissədə yerləşdiririk. Ondan sonra mətin qutumuzu videomuzla eyni boyda edirik və sonra Animations hissəsinə gəlirik. Bu hissədən Actual Size əmrini vururuq və belə bir animasiya əlavə olunur videomuza. Videonun əvvəl hissəsinə gələrək biz mətin qutusunu sola doğru hərəkət elətdiririk və videodan kənarlaşdırırıq. Daha sonra sağ hissəsinə gələrək yenə də eyni əməliyyatı yerinə yetiririk, yəni sağa doğru hərəkət elətdirib videodan kənarlaşdırırıq. Gəlin indi baxaq.
Gördüyünüz kimi video hərəkət etdikcə, Camtasia yazısı da video boyunca hərəkət edir. Və sonda videodan uzaqlaşır. Daha bir animasiyanın tətbiqinə baxaq. Bunun üçün zaman xəttinə bir şəkil əlavə etmək lazımdır. Və Animations hissəsindən Left, Right animasiyalarından istifadə edəcəyik. Bir şöbədə sola doğru hərəkəti videonun üzərinə əlavə edirik. Və sağa doğru hərəkət. Ən sonda isə ilkin vəziyyətə qayıtması üçün mərkəzdə yerləşdiririk videonu. Gəlin əvvəldən izləyək. Gördüyünüz kimi sola, sağa gedir, daha sonra isə mərkəzdə olur və əvvəlki vəziyyətinə qayıdır. Əvvəldə də qeyd etdiyimiz kimi, zoom pen hissəsindən videoda olan hər hansı bir hissəni yaxınlaşdıraraq daha aydın görə bilərik. Bunun üçün düz bucaqlını həmin hissənin üzərinə gətiririk. Mən burada Camtasia yazısını yaxınlaşdırıram və videonun üzərinə gələrək, yəni zaman xəttinə onun zamanını nizamlaya bilərik. Nə qədər müddətə yaxınlaşsın və sonlara doğru gələrək əvvəlki vəziyyətinə qaytarmaq üçün Scale to Fit əmrini vururuq. Baxın, əvvəlki vəziyyətə qayıtdı. Gəlirik, videoya yenidən baxırıq. Və yenidən əvvəlki vəziyyətinə qayıtdı. Sizlə bugünkü mövzumuzda animasiyalar, videoçaxda animasiyaların istifadəsi mövzusuna baxdıq. Diqqətiniz üçün təşəkkürlər.